Neftçi kollektivi Avropa Ligasının 3-cü təsnifat mərhələsində Finlandiyanın Hik klubuna 0-3 hesabı ilə məğlubiyyətdən sonra Konferans Ligasının play-off mərhələsində İsrailin Maccabi kollektivi ilə qarşılaşacaq. Tərəflər arasında ilk görüş avqustun 19-u saat 21:00-da Baxsel Arenada, cavab maçı isə avqustun 26-sı Bakı vaxtı ilə saat 21:00-da Sami Ofer stadionunda təşkil olunacaq. Neftçi 2 yeni mövsümə hazırlığın birinci mərhələsi çərçivəsində Sabah 2 kollektivi ilə qarşılaşıb. Türk Hava Yolları futbol mərkəzində təşkil olunan görüş qolsuz bərabərliklə nəticələnib. Qeyd edək ki, B komandamız hazırlığın ikinci mərhələsini Türkiyədə keçəcək. Ağqaraların Afyon Karahisar şəhərində təşkil olunacaq təlim məşq toplanışında 3 sınaq maçı keçirməsi planlaşdırılır. Mahmud Qurbanovun futbolçuları avqustun 22-sində Sparta, 25-sində Hayspor, 29-unda isə Bergama Bələdiyyəspor klubları ilə qarşılaşacaq. Xatırladaq ki, hər 3 klub Türkiyə çempionatının aşağı liqa təmsilçiləridir. Neftçi Peşəkar Futbol Klubu sabah Azərbaycan Premier Ligasının birinci turu çərçivəsində Qəbələ təmsilçiləri ilə mübarizə aparacaq. Baxsel Arenada təşkil olunacaq qarşılaşma saat 20:00-da start götürəcək.